İzləyicilərimiz hər vaxtınız xeyir olsun. Bugün sizə gözəl 2 mərtəbəli 178 kvadrat metr sahəsi olan 5 otaqdan ibarət tam mülkiyyət qupcalı həyət evini çəkib göstərirəm. Evimiz yeni tikili evdir. Qazı su işığı daimidir. Qeyd etdiyim kimi tam mülkiyyət qupcadır. İpotekaya yararlı mənzildir. Evdir daha doğrusu. 2 sot torpaq sahəsində inşa olunub. Kürsülü evdir. Belə bir padvalı var. Qoşa daşdır, beton monolitdir, ara kəsmə, mərtəbə arası. Sərbəst şəkildə 2 maşın yerləşir və ağac güləşmək üçün yer, oturub durmaq üçün kifayət qədər yer var. Evimizin giriş hissəsidir. Deməli, birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, yataq otağı. Hamam və ayaq yolusu. İkinci mərtəbədə 3 yataq otağı və eyvan, hamam tualeti yerləşir. Qeyd edim ki, evin arxasında da mətbəxdən keçid var. Yəni paltar, palaz sərmək üçün. Bax, bu hissədə kombinin yeri də burada quraşdırılıb. Evin arxası boşdur. O da yaxşı bir üstünlükdir ki, yəni evin arxasında paltar, palaz, nə olsa, yəni bank havalı yığmaq üçün yer də düzəltmək olar. Burada isə digər otaq, yataq otağı. Yəni bütün pəncərələrin qarşısı açıqdır. Heç bir zabora, yəni divara baxmır. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə qeyd etdiyim kimi 3 yataq otağı və hamam tualet yerləşir. Yəni kimə ki ipoteka pul ayırır ev almaq üçün, bank pul ayırır, gəlib bu evi ala bilər. Qiymət 120 min manatdır. Endirim də nəzərdə tutulub, kupça da əldədir. Yerləşmə yeri Masazır qəsəbəsidir. Marşrut dayanacağına da yaxındır. Əmlakçı ilə əlaqə saxlayın. Gəlin baxın. Sağ olun.